Elə bizim qonaqlarımızdan ilk sualı da mən yapraq Elişə ünvanlayacağım. Mən sizi öncə təbrik edirəm. Azərbaycan adına qızıl medal qazandınız və rəqibiniz də Türkiyədən olan bir idmançı idi. Bax, bu yolu bizə anlatardınız, qələbiyə gedən yolu. İlk öncə təşəkkür edirəm təbrikləriniz üçün. Qalibiyyətə gedən yol çox çətin bir yoldu. Biz bu İslam oyunlarına 5 aydır hazırlanıyoruz. Bu 5 ay içərisində 4-5 tane turnuvaya gittik ki təcrübələrimiz daha çox artsın deyə. Güzel bir süreçti bu. Dün de dövüşümü tamamladım. Çeyrek finalde Pakistan'la dövüştüm. Yarı finalde İran'la dövüştüm. Finalde de Türk rakibimle dövüştüm. Pakistanlı idmançını çok büyük hesabla məğlub ettiniz. Evet, çok büyük hesabla nakavt ettim. İkinci round bitti zaten. Bayağı bir üstünlükle yendim. İranlı rakibim çetindi, Türk rakibim çok çok çetindi. Ama Allah'a şükür ki hepsini yendim. Necə bir hissiydi? Yani belə deyək, biz hamımız Türk'ü, hamımız Müslümanıq, ama məhz Türkiyə təmsilçisiyle finalda döyüş. Ben önceden 4-5 yıl Türkiyə milli komandosunda oldum zaten. Bir buçuk yıldır evet tanıştım. Kamplarda da beraber olduğum bir arkadaşımdı. Dövüştüm, saygılı bir dövüştü. Yani güzel geçti. Dostcasına bir mübarizə oldu. Evet, evet. Ve bize öten gün daha bir medal sevincini taekwondoçumuz Qaşım Magomedov yaşattı. İndi bize könüllümüzle kömək edəcək bu söhbətin ərsəyə gəlməsində. O 4-cü İslam Həmrəyli oyunlarının ikincisi olub, gümüş medal kazanıp idmançımız yarışın finalında İranlı Mahdi Eşaqi ile karşılaşıp ve ona uduzup. Sizin de yarışla bağlı təəssüratlarınızı öğrenmek istəyərdik. Альхамдулилля, я занял второе место на очень серьезных стартах. На очень серьезном старте, вернее, исламские игры, поступив лишь в финале иранцу. Альхамдулилля, очень впечатления хорошие об общем соревнованиях. Поддержка супер. Зал просто гремит. Təbii ki, ikinci yerə də sevinir idmançımız, çünki gümüş medalda kifayət qədər yaxşı bir göstəricidir, eyni zamanda o İranlı rəqibə uduzluğunu xatırladır və təbii ki, azarkeşlərdən digər idmançılarımızda olduğu kimi Qaşım Magomedov da azarkeşlərimizdən razılıq edir və təbii ki, idmançılarımızla bərabər bizim daha bir qonağımız var, Taekwondo Federasiyasının vitse-prezidenti Niyamettin Paşayev. Niyamettin Paşayev, hoş gelmişsiniz. Biz Avropa oyunlarında da idmançılarımızın qələbə sevincini sizinle, bax, məhz burada, zəfər kürsüsündə bölüşmüşdük. Və yenə də biz 2 il sonra İslam oyunlarında görüşürük. Çox sağ olun. Mən ilk öncə bu İslam oyunlarında döyüşən hər bir idmançıya uğurlar arz edirəm. Bu günə qədər döyüşüb qələbə qazanmış idmançılarımızı təbrik edirəm. Və hal-hazırda döyüşməkdə olan və yarışın sonuna qədər döyüşəcək hər hansı idmançılarımı, bütün idmançılarımıza uğurlar arz edirəm. Bəli, bizim taekwondo yarışı 16-sı, 17-sı, 18-i davam edəcək 3 gündə. Dünən bizim 3 idmançımız döyüşə üzərinə çıxdılar. Hər üçü də gənc idi və gənc olmalarına baxmayaraq bizim qeyd etdiyimiz kimi yapıraq eriş qızıl medal qazandı. Qaşım isə finalda məğlub olaraq gümüş medal qazandı. Və bizim dünən 58 kilogram dərəcəsində Fizam çox təəssüflər olsun ki, ilk döyüşdə məğlub oldu. Biz ondan da nəticə gözləyirdik. Amma hələ çox cavandı, yeni gəlmiş milli komandaya qatılmış idmançıdır. İnşallah gələcəkdə də biraz öz üzərində işləyər, təcrübə toplayar və rəsmi yaşlarda Avropa çempionatında, dünya çempionatında nəticə əldə edər. Əslində belə deyək, o medal ümidi olan idmançılarımızın uduzması bir növ həm də İslamiyadanın əhəmiyyətindən xəbər verir ki, yəni burada adi rəqiblər yoxdur, buradakı rəqiblər kifayət qədər güclü rəqiblərdir. Yəni hər kəs bura ən güclü idmançılarını gətirib sanki. Mən qeyd etmək istəyirəm ki, bizim bu yarışda olimpiya çempionları, dünya çempionları, Avropa çempionları, Asiya çempionları olan idmançılar var ki, bu yaşda iştirak edirlər. Onu da qeyd etmək istəyirəm ki, bugün bizim yarışımız davam edir. Hal-hazırda bizim 4 olimpiya oyunlarında iştirak etmiş idmançımız və orada mükafat qazan 3 mükafatçı idmançımız hal-hazırda bugün döyüşürlər. Ümumilikdə 5 idmançı. 5 idmançı, bəli, bugün döyüşürlər. Orada 68 kq-da Ayxan Tağzadədir.
Avropa oyunlarının qalibi. Fəridə Əzizovadır. Hal-hazırda indi bu gün döyüşün idmançılarımızdan Radik Sayev, Milad Beygi və Patimat Abakarova. Fəridə Əzizova ilə bağlı soruşmaq istəyərdim. Yəni biraz belə deyək, bu Olimpiya oyunlarında, sonuncu Olimpiya oyunlarında bir qədər məyusluq yaşatdı. Onun hazırlıq səviyyəsi indi necədir? Yəni ümidləri necədir onunla bağlı? Qeyd etmək istəyirəm, bəli, orada Fəridə belə deyək, medalın bir addımlığından döndü. Orada biraz belə deyək, şanssızlıq oldu deyərdim. Fəridə dönüşündən sonra, olimpiya oyunlarından sonra yenə belə deyək, öz üzərində işləyən əzimkar idmançıdır. Yenidən məşqlərinə qatıldı, hazırlıqlarını davam etdirdi. İş döyüşündə də İran idmançını bir güclü bir rəqiblə qarşılaşdı və ona da qalib gəldi. Bizim hər 5 idmançımız yarım finaldadır. Saat 6-da döyüşlərimiz başlayacaq. İnşallah mən inanıram ki, bunun hər 5-i belə deyək ki, qızıl və gümüş medallar uğrunda mübarizə aparacaqlar. Hər 5-inə uğurlar arzu edirəm. Biz də buna inanırıq. İnşallah inanıram ki, belə deyək, bunlar bizi, dünən bizim idmançılar sevindirdilər kimi, orada qalib olacaqlar, himnimiz səslənəcək, bayrağımız yüksələcək. Və nəhayət onlar zəfər kürsüsündə gəlib bizim qonağımız olacaqlar. İnşallah. Biz də buna ümid edirik və növbəti bağlantımız da yekunlaşdı. İdmançılarımız federasiya rəsmisi ilə biz söhbətləşdik. Hələlik bu qədər, Gövhər. Təşəkkür edirəm, çox sağ olun və sıra musiqinindir. Səhnəmizə Nadir Qafarzadəni bir daha dəvət etmək istəyirəm.